Dünən akşam saatlarında Xarkovun raket ateşine tutulması zamanı 4 Azərbaycanlı həlak olub. Bunu Ukrayna-Azərbaycanlılar adasının Lov vilayeti üzrə sədr müavini Mahmud Qurbanov deyib. O bildirib ki, Xarkovda restoran sahibi olan Emin adlı şəxs, onun xanımı və iki övladı həlak olub. Hazırda onların evi olan ərazi Rusların nəzarətindədir. Ona görə də meyitlərin əraziden çıxarılmasında problem yaranıb. Xarkovda yaşayan Azərbaycanlılar bu məsələ ilə məşğuldurlar, deyə Mahmud Qurbanov vurğulayıb.